Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Silahlı qüvvələr ölkənin cənubundakı bir sıra yaşayış məntəqələrini geri alıb. Lakin Rusiya həbitçilərinin kütləvi zərbələrinə məruz qalmamaq üçün azad edilmiş ərazilər barədə sonra məlumat veriləcək. İstinadən xəbər verir ki, bunu Ukraynanın müdafiə qüvvələrinin birgə əlaqələndirmə mətbuat mərkəzinin sədri Natalya Gumenyuk deyil. Onun sözlərinə görə, medianın əsas xəbər verir ki, sentyabrın 8-9 döyüşlərini davam etdiririk. Artıq azad etdiyimiz ərazilər var və onların artıq tamamilə Ukraynanın yurisdiksiyasındakı torpaqlar kimi elan olunması üçün təxmini vaxt var. Buna görə də bir az da gözləyək, rəsmi hesabat hazırlayırıq. Gumenyuk bildirib. O vurgulayıb ki, hərbçilər azad edilmiş yaşayış məntəqələrinin düşmənin kütləvi artilleriya və hava zərbələrinə məruz qalmamasını çox ciddi şəkildə izləyirlər.